Salam dostlar. Bugün son günlərdə adını çox eşitdiyiniz Deliminə kanalı haqqında danışacağıq. Chelsea-Liverpool maçında özünü saxlaya bilməyib, anlıq həyəcandan meydançaya daxil olmuşdur. Həmin hadisədən sonra mühafizəçilər tərəfindən tutularaq zərərsizləşdirilmişdir. Kanalında başlayan ani abunə və izləyici azalmasından sonra öz kanalında üzr videosu yayınlanmışdır Deliminə. Və onunla birlikdə Furkan Yaman, Cantı Özsay, Emre Durmuş adlı sosial media fenomenləri üçün 1-3 il arasında iş kəsiləcək.